elə bir zirvəsən, küləklər neyləyəcək? Dünənim, bugünümsən, səninlədir gələcək. Nə qədər Azərbaycan, nə qədər bu millət var, xalq heydər söyləyəcək. Bugün ümmi lider, müasir müstəqil Azərbaycanın banisi Heydər Əliyevin doğum günüdür. Elə bugün biz ulu öndərin keçdiyi yola nəzər salacağıq. Azərbaycanı bir dövlət kimi tanınmasında, təbliğində, onu dünya miqyasında bir dövlət, millət olaraq qəbul olunmasında misilsiz xidməti olan Heydər Əliyevi xatırlayıb, bir daha onu yad edəcəyik. Təbii ki, qonaqlarımızla bərabər. Əlbəttə, bugün də studiyamıza dəvət etdiyimiz qonağımızla həm söhbət olacaq. Qonağımızı vaxt itirmədən təqdim edirəm Sumqayıt Dövlət Dram Teatrının quruluşçu rejissoru, əməkdar artist, prezident mükafatçısı Ulu Öndər Heydər Əliyevin obrazını teatr səhnəsində canlandıraraq teatr tarixində adını qızıl hərflərlə yazan Namiz Şirməmmətli. Sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Sabahınız xeyir. Mən də bütün Azərbaycan xalqını bu gözəl gün münasibəti ilə təbrik edirəm. Hamımızın sabahı xeyir olsun. Hər birinizə bu gözəl gündə can sağlığı, ailə saadəti, xoşbəxtlik, gününüz uğurlu olsun. Sabahınız xeyir. Sabahınız xeyir olsun və yeri gəlmişkən mayın 7-sində cənab prezidentimizin sərəncamı ilə bir qrup incəsənət xadimləri prezident mükafatı ilə mükafatlandırılırlar və siz də həmin o mükafatçıların sırasındasınız. Öncə sizi təbrik edirəm, uğurlarınız davamlı olsun deyirəm. Çox sağ olun, mən də təşəkkür edirəm. Necə bilirsiniz, Namiz mənim? Əlbəttə ki, prezidentin adından təqdim olunmuş mükafatın dəyəri, ölçüsü əlbəttə ki, çox böyükdür və fürsətdən istifadə edib, onu da qeyd edim ki, Sumqayıt Dövlət Dram Teatrının 3 əməkdaşı bu mükafata layiq görülüb və fürsətdən istifadə edib, mən həmin mükafatçılar adından və bütün yaradıcı heyət adından cənab prezidentə öz dərin təşəkkürümü bildirirəm. Həmişə incəsənət adamlarının sosial müdafiəsi, sosial yaşayış tərzi dövlət rəhbərinin həmişə diqqətində olub. Təşəkkürümü bildirirəm, bir daha minnətdarlığımı bildirirəm. Çox sağ olun, biz də sizi təbrik edirik bir daha. Namiz müəllim, istədim elə sualımızla verilişimizə başlayaq. Hər kəs bilir ki, Heydər Əliyevin obrazını parlaq şəkildə teatr tamaşasında canlandırmışsınız. Bu necə bir hiss idi? Yəni, bu obrazı yaradanda həyəcan böyük idi, yoxsa məsuliyyət? Sizə deyim ki, yəqin ki, məsuliyyət daha çox idi. Bu tamaşa ilk dəfə, deməli, premierası ilk tamaşası olub 2005-ci il may ayının 7-sində. Onda ulu öndərimiz təxminən 2 ildi dünyasını dəyişmişdi. İnsanların hələ o hissləri üzdü idi. Əlbəttə ki, çox böyük cəsarət lazım idi ki, insanların yaddaşında, ruhunda, gündəlik həyatında, mənəviyyatında hər gün olan bir insanı səhnəyə gətirəsən. Bəlkə də rəhmətliyin sağ dövründə olsaydı o qədər o olmazdı. Çünki bir şey Heydər Əliyev incəsənətə olduqca diqqət ayıran, meyilli insan idi, sevən insan idi. Hətta onun sağlığında müəyyən bir kiçik parçalar da oynanmışdı, özünün iştirakı ilə baxmışdı, eləmişdi. O başqa cür olardı. Mən də bir şey qeyd edim ki, bu tərifləmək üçün də faktı deyirəm. Sumqayıt Dövlət Dram Teatrı, Sumqayıt ümumiyyətlə, Sumqayıtın ictimai həyatı, mədəni həyatı həmişə öndə olub. Bütün bəzi, hamısı olmasa da, bəzi işlərə Sumqayıt imza qoyub. Və deyim ki, Sumqayıt Dövlət Dram Teatrında ulu öndərimizin obrazının səhnəyə gətirilməsi çox böyük cəsarət tələb edirdi. Siz bilirsiniz, uğurlu tamaşa olmaya da bilərdi. Əsərin müəllifi Akşin Babayev idi. Allah qəni-qəni rəhmət eləsin.
O özü, deməli, Ulu Öndərimiz parlamentə sədr olanda, o mətbuat xidmətinin sədri olmuşdu Akşin müəllim. Və demək olar ki, hər şey onun gözünün qarşısında baş vermişdi. Bizim səhnəyə gətirdiyimiz dövr həmin ümumilli liderin parlamentə rəhbərlik etdiyi dövrüydü. O həm də yazıcıydı Akşin müəllim, həm də mətbuat xidməti idi. Orada baş verənlərin hamısının stenoqramını o bilirdi. Yəni, orada qırağdan heç nə gətirilməmişdi. Sadəcə olaraq iclası teatr səhnəsində gətirmək olduqca çətindir. Çünki iclas təsəvvür edən baş verənlərdir, pərdə arxası, otaqlarda baş verənlərdir. Bu, mütləq bu dramaturji material olmalıdır. Səhnə bunu tələb edir. Və onu da qeyd edim ki, teatrın baş rejissoru, yəni tamaşanın həm də quruluşçu rejissoru Firdu Məhərrəmov, o çox böyük, geniş iş aparıldı, olduqca böyük, geniş iş aparıldı. O əsərin səhniyə uyğunlaşdırılması, epizodların o ardıcıllığı, bölünməsi, temp verilməsi, eləməsi, bunlar teatrın öz qanunlardır, tələblərdir. Amma bir şey də deyim ki, obrazın, Ulu Öndərin obrazının səhniyə gətirilməsi cəsarətdən, məsuliyyətdən çox hər bir yaradıcı adamın o insanın şəxsiyyətinə olan sevgisi də var idi. Biz orada qarşımıza məqsəd qoymamışdıq ki, xarici görkəmi gəlin belə qrim eləyəyin, oxşasın, nə bilim, səsin tutağın, geyimi belə adımla. Orada ən öndə olan o şəxsiyyəti olan sevgi idi, məhəbbət idi. Hər bir insan şair şeiri ilə bildirirdi, bəstəkar musiqisi ilə bildirirdi, rəssam əsəri ilə bildirirdi, teatrda ilə bildirirdi. Teatrında işi bu idi, tamaşa. Və mən sizə deyim ki, orada kütləvi səhnələr var. İndi bilmirəm, sizin də arxivdə olmalıdır o çəkiliş. Kütləvi səhnələr var. Orada bir dənə aktyoru ya kütləvi səhnələri tapa bilməsən ki, bir laqeydliyi, bir balaca olsun. Nə qədər o insanlar, çünki biz onu çox böyük uğur hesab edirdik teatr üçün. Teatrın keçdiyi yol üçün, tarixi üçün, yaradcılıq tarixi üçün, yaradcılıq imkanları üçün biz onu şansdan əlavə bir uğur hesab edirdik ki, Azərbaycan teatr sənətində ilk dəfə biz bu tamaşanı hazırlayırıq və bu tamaşa bilavasitə sevgidən doğub Ulu Öndərin o qısa bir müddətlə, əlbəttə ki, damladı biz Heydər Əliyev yaradçılığını, Heydər Əliyev siyasətinin, Heydər Əliyev həyatını, Heydər Əliyev duyğularını bir tamaşa ilə əhatə eləmək olmur. O, mümkün də olan şeydir. Yüzlərdən seriallar çəkilsə, dalba-dalda olsa, onu əhatə eləmək olmaz. O insan nəhəng bir insandır, onun ömür tarixini, hər günü bir tarixdir. Əlbəttə ki, bu sevgidən doğdu. Ən çox sevgidən doğdu. Mən sizə deyim ki, o dövrdə elə rəhbərlik tərəfindən, yəni şəhər rəhbərlik tərəfindən, nazirlik tərəfindən diqqət, belə deyim ki, nəsə bir çox sadə, belə yüngül, bəlkə də onlar biraz öz təcrübələrindən istifadə edirlər ki, biraz sıxsalar edəsələr, bizi təlaş basar, əlbəttə ki, ilk. Amma mən sizə bir açıq səmmi deyim də, o obrazı oynayan sonra mən çox həyatdan keçirdim, tamaşadan sonra. Çünki özünü özü görmürsən. Bəzən elə olur ki, həqiqətə unudursan özünü. Olur. Yəni, bu sənətin özəllikləridir. İndi demirəm ki, mən böyle işlədim. İşlənilib tamaşa. Yetərincə işlənilib. Mən saatlarla oturub, Ulu Öndər çıxış eləndə onun ən kiçik detallara qədər hərəkətində, baxışında, demirəm götürüb onu da eləmək istəyirəm, amma müəyyən iştiriklər var ki, o səhnə tələb edir. Onlar lazımdır, onlar oturub saatlarla, oturub baxırdım, edirdim. Əlbəttə ki, orada məqsəd o deyir ki, Heydər Əliyevin obrazını onun, deməli, özü kimi göstərilsin, eləsin. Yox, sevgi idi. Sadəcə olaraq, kiçik bir dövrü əhatə eləyən bir əsər. Bunu nümayiş etdirdi və çox uğurlu daldı. Ondan sonra deyim ki, ondan sonra 2007-ci ildən sonra, 2008-ci ildə Naxçıvan Muxtar Respublikasında oynanıldı tamaşa. 2009-cu ildə aprel ayının
dördündə səhv eləmirəmsə, Rus dram teatrında, Səməd Vurğun adına başladı, Rus dram teatrında oynanıldı, Abşeronda oynanıldı. Tamaşa uğur qazandı. Həm bu ilkidir. Və mən də özüm üçün heç kimin yanında demirəm. Bunu indi deyirəm, amma çox böyük belə sevinclə deyirəm. Özündən müştəbih kimi, özünü tərifləmək kimi yox. Sadəcə olaraq talihimə, bəxtimə düşmüş bir uğur kimi. Onu demək istəyirəm ki, necə ki 1961-ci ildə aprelin 13-sində Yuri Gagarin kosmosa uçdu. Kosmosa ilk uçan. Bax, mən özümü bu sahədə təxminən elə nəzərdə tuturam. Kosmosa ilk uçan adam kimi, bu obrazın da ilk ifadçısı kimi həmin qürur hissin həmişə yaşayıram. Və əlbəttə ki, teatrın cəfakeş, yaradıcı kollektivi öz əməyini əsirgəmədi. Hər biri əlindən gələni, tamaşanın quruluşçu rejissorundan başlamış, son kütləvi səhnədə işləyən aktyorə qədər. Tam səfərbərlik olunmuşdu. Burada yaşlamış o, həm də bir ilk söhbəti var idi ki, Azərbaycan teatr tarixinə bu tamaşa məhz belə düşdü. Mən yenə indi Allah Ulu Öndərimizə qəni-qəni rəhmət eləsin. Siz bilirsiniz ki, Ulu Öndərimiz teatr sahəsinə, incəsənətə, ümumiyyətə çox bağlı adam idi. Bütün sahələr onun üçün eyni idi. Amma bu sahə onun biraz diqqətini daha çox ayırırdı. Mən dedim, mən Naxçıvanda qastrolda olan vaxtı Heydər Əliyev mərkəzində, muzeyində gəzəndi eləyəndə mən orada şəkillərə baxdım. Deməli, orta məktəb illərində oxuyanda Heydər Əliyev orada dərnəyə gedib. Orada aydın tamaşasından şəkil var. Və haradasa elə bilin ki, onun dərin içində bir aktyor da yatırdı. Və o sevgi çox uzaqdan gəlirdi. Heç kimin qəlbinə deyəməsin, bu dövlətin siyasətidir, dövlətin sevgisidir. Əsası Ulu Öndərin tərəfindən qoyulub, bax indi mükafatı qeyd elədiniz. Başqa sahələrdə 300-200 manatdır, yalnız aktyorlar 500 manatdır. Bu qız qarşınız olsun deyir, ha. Allah canınızı sağ olsun. Ne üçün? Aktyor aslı sənətdir. Aktyor oynayar tək, bir dənə monolog deyər. Amma böyük bir ruhu, böyük bir ideyanı çatdırmaq üçün mütləq kollektiv işləyir orada. Məsəl üçün, bəstəkar bir piyanosudur, qələmidir, notudur, not dəftəri oturur, yazır. Rəssam qarşısında malbertidir, rəngləridir, fırçalarıdır, işləyir. Yazıcı da kağızın qoyur qarşısına, oturur, şeirin yazır. Amma aktyor tək heç nə eləyə bilmir. Bu kollektiv sənətdir, həm də asılı sənətdir. Ona görə də bu diqqət, yəni bu tərəfdən bağlanır ki, niyə aktyorlara daha çox sevgi, diqqət var? Çünki onlar asıllıq çoxdur onlarda. Çox gözəl. Namiz müəllim, həm də Heydər Əliyev bir tənqidçi idi. Yəni, tamaşaları analiz edərdi, rejissorun quruluşuna münasibət bildirərdi, quruluşçusuna. Yəni, bu haqda da istərdim danışaq, düzdür? Mən bağları Sumqayıtın çox şeylərdə ilk imza atan bir şəhər kimi istəyir bütün sahələrdə, onu qeyd elədiyim. 1982-ci ildə Sumqayıt Dövlət Dram Teatrının səhnəsində Qoy Bütün Şərq Bilsin. Nəriman Həsənzadənin bir əsəri qoyulmuşdu. Bu əsərdə həsr olunmuşdu Nəriman Nərmanovun həyat və yaradıcılığı və siyasi fəaliyyətinə. Milli Akademik Dram Teatrın səhnəsində o tamaşa oynanılmışdı. Nərmanov rolünü, baş rolü, rəhmətlik xalq artisti Məlik Dadaşov oynayırdı. Siz incəliyə fikir verin, diqqətə. Ulu Öndər həmin tamaşıya Bakıda Akademik Dram Teatrın səhnəsində baxmışdı. Və gəlib, deməli, kollektivi təbrik eləyəndən sonra görün nəyə diqqət eləmişdi. Deyib, yaxşıdır, gözəldir, hər şey kollektiv canla başlayır. Amma mən bir şey bilmədim. Sumqayıt Dövlət Dram Teatrında Nərman Nərmanov oynayan aktör yoxdur. Deyəm, Məlik Dadaşov oynayır. Etiraz eləmir, ha, oynamaqla. Amma bütün kollektiv hamısı Sumqayıt Dövlət Dram Teatrının aktörlərdir. Oynayanlar. Bir dənə baş rolün ifadçısı Məlik Dadaşovdur. Yəni, o incəliyə qədər ki, bütün əziyyəti, zəhməti bu kollektiv çəkirsə ilə baş rolün ifadçısı da burada onlardır. Və belə deyə də,
tövsiyesiyle yok, məhz onun rəhbərliyiyle, təşkilatçılığıyla həmin tamaşa Moskvada oynanıldı. O vaxtda indi yaşayanlar, köhnələr bilirlər ki, Moskvada tamaşa oynamaq, Moskvada çıxış eləmək nə deməkdir. İndi tək SSR 2-3 dəfə Avropadan böyüdü. Nəhəng bir dövlət idi, nəhəng dövlətin də paytaxtı idi o. Və neçə milyon insan Moskvaya gəlirdi, gedirdi o vaxtı. Nəhəng bir şəhərdi və ki, nəhəngliyin 15 respublikanın birləşdiyi ərazi və hamısının da əvvəlinə dayanan bir paytaxt. Və orada oynanılmışdı, Məyidə Daşov birinci dərəcəli diploma layiq görülmüşdü. Heydər Əliyev tamaşıya baxırdı. Biz də baxırıq, məsəl üçün, baxırıq. Bax, diyor, yaxşı oynadı, nəmin oynadı. Amma o, analitik baxırdı tamaşıya. Təsəvvür edin ki, obrazların analizinə, quruluşuna qədər, rejissor mizanına qədər, deyirəm ki, onun təcrübəsi var idi, o bilirdi bu sahəni. Bir sahəni oxuyub bilirsən, bir sahəni praktiki bilirsən. İçində olursan, onu daha yaxşı. Bütün deməli, rejissor ideyası ilə müəllif ideyası toqquşur, toqquşmur, bir-birinə xidmət edir, eləmir. Aktyor, köməkçi obraz ana xəttdə xidmət edir, eləmir. Bütün bunların hamısını o detalına qədər tamaşalardan sonra o müzakirələr olur. Özdə ki, xasiyyəti var da, heç vaxt tamaşıqlarından sonra çıxıb getməzdi. Mütləq aktyor heyətinə gəlib pərdə arxasına, aktyor heyətlə görüşərdi. Birinci sevgisini bildirərdi. Heç vaxt hətta xoşuna gəlməsə də o bilirdi ki, o Löndərin sözü var ki, aktyorlar çox zərif olurlar, onlar uşaq kimi olurlar, onların qəlbinə dəymək olmaz, onlara həmişə diqqət ayırmaq lazımdır. Bunu kişinin o altı belə sızılan biz üçün olan sözləridir. Ona görə də bəlkə də indi hansısa aktyor xoşuna gəlmək, hansısa obraz xoşuna gəlmək, onu deməzdi o. O, onu elə analiz eləyərdi ki, hərə oradan öz payını götürərdi ki, kimin obrazı hansı səviyyədə olub və yaxud harcısı səhv eləyib, harcısı nəyisə düz eləməyib və yaxud çıxıb kanondan qırağa, çərçivədən çıxıb, ya obrazdan çıxıb. Bunları çox belə dürüst dəqiqliyinə qədər. Və əlbəttə ki, o nəhəngliyində insanın dediyi, hər bir insanın yaddaşına oxburdu və üstünə məsuliyyət qoyurdu. Söhbət bundadır. Məsəl üçün, adlı bir tənqidçi. Nəsə deyə bilərsən, onu qəbul eləməyə bilərsən. Hətta mübahisə də eləyərsən. Amma böyük, böyük bir təcrübə sahibi. Və hər bir sahəni onun mütəxəssisindən də yaxşı bilən bir adamın dediyi sənin üçün elə bir ki, bir dərslik idi. Dərslik. Həmişə yadında qalırdı. Və orada nə deyilirdi? Nə deyirsə sən xeyrə deyilirdi də. Sənin inkişafa deyilirdi. Ona görə də hər bir insan onu yadında saxlayırdı. Və hətta belə tutaq ki, məsələn, xoşuna gəlməsə bir yaratda tutsaydı ki, orada sən belə yox, belə eləsəydin. O özü hər bir aktyor üçün böyük bir sevinc idi. Niyə? Məndə obrazıma Heydər Əliyev dedi ki, belə oynamayı tənqidçi yox, Heydər Əliyev deyib onu. Bu da bir pilotsudur hər bir yaradıcı insan üçün. Ona görə də əlbəttə ki, Allah qəni-qəni rəhmət eləsə, o insandan incəsənət sahəsində bağlansa, deyirəm də, o sahədə işləyənlər, yüzlərlə insan dəvət eləyən, hər biri 100 saat danışsa, yenə onu əhatə eləmək olmur. Sevgi böyük idi o insanın, böyük sevgisi vardı. Mən indi oxuyuram, həmişə çıxışları da baxıram, Allah rəhmət eləsin ki, Azərbaycan mənim ürəyimdir, Azərbaycan mənim canımdır, Azərbaycan mənim həyatımdır. Bax, bu qədər sevgisi var idi. O, yığıncağın birində Səməd Rona Azərbaycan şehrində deyir. Həmin indiki dediyim o sitatlar var idi ki, Azərbaycan mənim həyatımda, Azərbaycanımda. Həmin o şehrdə onun doluxsunması, kövrəlməsi, həmin sözlərin bir daha nə qədər səmimi, sidq ürəkdən deyildiyini təsdiq edir. Və təsəvvür edin ki, o nəhəngliyidə insan, görün vətən, Azərbaycan sözü nə qədər bunun üçün belə şirindir, nə qədər duyğuludur, əzizdir ki,
o bir kuplet şiiri o sevgi o kadar içeride kalkır, boyatır, pervazlar ki oldu, o sözü koymur demeye. Doğru. Bu şimdi düzdü. Qeyd edirlər şey de bilim. Hangi insanda? Sevgisi aleme sığmayan, böyle uzak uzak özdeki vətəninə, xalqına olan sevgidir. Bunları oturup fikirləşdirsən, həm xoşbəxt talihli sənətkarsan, eyni dövrü yaşayırsan, müəyyən hadisələrin şahidi olursan, şərt o dövr ki, yine məhz gedib yanında oturasan, böyründə olsan, elədiklərin bütün olunan şeyler göz qabağında və bütün ölkəni əhatə edir. Və nəticələrini də görürsən. Mən sizə deyim, burada gizlətmək də bir şey qeydir. Başqa sahələrə indim deyə bilmərəm, amma aktyorların sosial vəziyyəti çox azancaqlıydı. Olduqca azancaqlıydı. Ayağı yol tutan eləyən, hərə biri bazara qaçdı, biri Rusiyata qaçdı, biri Türkiyə, biri nə bilim, müxtəlif. Mümkündür də insan indi doğulubsa yaşamalıdır. Elə şuarla yaşamaq olmur. Mən sənətkarım, öləcəm, burada öləcəm. Ölürsən, səndən sonrakılar var. Söhbət ondadır ki, öz canını götürdün, getdin. Bəs bunların günahı nədir? Üstündə məsuliyyət var. Sən bir insan məsuliyyətində var. Bir cəmiyyət qarşısında məsuliyyət var. Ailə qarşısında. Siz təsəvvür edin, o ağır müddətində bax, bu mükafatları Heydər Əliyev ilk dəfə olaraq yaradıcı heyət üçün bu mükafatlar nəzərdə tutuldu və verildi. Onların həyatı tamam dəyişdi. Tamam dəyişdi. Mən xarici ölkələrdə olmuşam da bir ikisində çəkilişlə bağlı. Onlar səmim qəbdən deyildi ki, bizim bir dənə bədbəxtliyimiz onlar ki, biz Azərbaycan dilini bilmirik. Biz köçüb gələrdi Azərbaycana, istənilən bir teatrında işləyərdik. Ki, mən deyəndə ki, Azərbaycan teatrında yəni ev verilir, mükafatlar verilir. Çoxlu onların sosial qayğıları dövlət tam üstünə götürüb. Belə, onlar deyirlər ki, Azərbaycan dilini bilmirik də. Mənimsizin gözəl bir şeiriniz də var. Hə, Ulu Öndərimiz haqqında. Ulu Öndərimizdə böyük bir şiirdir. Bax, bu da sevgidən doğur. Mən indi şair deyirəm. Amma insanlar var ki, bəzən öz duyğuları o qədər ülvləşir ki, o qədər o hiss insanda yüklər ki, görürsünüz, bir poetik sətirlərə çevrilir. Sadəcə olaraq, mənim öz sevgimdən doğan bir şiirdir. Heydər. Nurlu sabahlara açılan oddan yeri, millətin güvənc yeri, şöhrət yeri, şan yeri. Uca dağlar istəyirsə təpələrə bölünməyə, vətən millət istəyirsə şərəfi ilə öyünməyə əyilməsin başı gərək zülümkarlar qarşısında. Azadlığın badəsini dadar onda, içər onda, heydər. Nurlu sabahlara açılan o dan yeri, millətin güvənc yeri, şöhrət yeri, şan yeri. Mənliyimiz, şərəfimiz rəzalətdən qurtulmuşdur. Millətimin talihinə ulu öndər nur parlayan, işıq saçan, zülmətlərin bağrın yaran günəş kimi doğulmuşdur. Sabahına ümitsizin, köməksizin inam yeri, ulu öndər, heydər. Heydər, nurlu sabahlara açılan o dan yeri, millətin güvənc yeri, şöhrət yeri, şan yeri. Bu həmin şehirdən bir parçadır. Çox gözəl, təşəkkür edirəm. Və indi isə icazənizlə bizim reklamlarımızın vaxtıdır. Reklamlarımızı izləyək, daha sonra studiyadayıq. Bəli, əzizlərimiz, Milan Hospitalın sponsorluğu ilə proqramımız davam edir. İndi isə musiqili qonağımızı təqdim edirəm. Qonağımız əməkdar artist, ustad sənətkar, dövlətimizin, dövlətçiliyimizin təbliğində bir sənətkar olaraq böyük işlər görən, Azərbaycanın sənəti, səsi ilə, şərəflə Azərbaycanın hüdudlarında təbliğ edən Cavanşir Məmmədov olacaq. Cavanşir mənim, xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Buyurun. Sabahınız xeyir olsun. Belə gündə görüşməyimə görə Namiz müəllim çox şadam. Sumqayıt Dramatik Teatrının
Əməkdar artisti, Respublikamız Əməkdar artisti, Prezident mükafatçısı, mənim dostum, əzizim. Xatirələrinizi bayağı söyləyirdiniz. Mən də xoş oldum, qulaq asırdım. Çox şad oldum, Xuraman xanım. Çox şad oldum. İcazənizlə mən Ulu Öndərin sevdiyi bir gözəl mahnı ilə, Alagöz mahnısı ilə açılış eləyim, sonra xatirələrimizi bölüşəliyim. Buyurun. Hesretinle her zaman, hesretinle
Ala göz, ala göz, ala göz. Gözüm kaldı bu yollarda. Teşekkür ederim. Cevahir müəllim, bir daha sabahınız xeyir olsun. Sabahınız xeyir. Hoş geldiniz. Çok sağ olun. Minnettarım. Bu mahnılar bilirsiniz ki, Ulu Öndər'in sevdiği mahnılardandır. Küçələrə su səpmişəm, ala göz, Cangir Cangir olan mahnısıdır və devlet tədbirlərində həmişə böyük Rəşid Beybutov Ulu Öndər'i yəni sevdiği mahnıları ifa edirdi. Ulu Öndər'in özü de xəstə olanda, xəstəxanada da onun yəni led yazısı var. Gülhanədə yatarkən küçələr səpmişəm oxuyub özü. Sonra evdə ailədə hər hansı bir tədbir olanda belə-belə mahnıları özü ifa edirdi. Xanım da müşahidə edirdi. Qeyri-rəsmi görüşlərinin hamısında bəli. Bir azacıq da olsa Azərbaycan xalq mahnıları və yaxud bəstəkar mahnıları ya Tofiq Qulunu rəhmət etsin, Cahangir Cahangirovun məhz o mahnıları ona görə sevir ki, o mahnıların ruhunda xalqdan var. Bəli, bəli, bəli. Zərifə xanım onu fortepianoda müşahidə edəndə evdə əvəzkar çəkilişlə veriblər. Bütün xalq dinləyib baxıblar, tamaşa eləyiblər. Ümumiyyətlə, sənət adamlarına çox böyük hörmətlə yanaşırdı. Ümumiyyətlə, Azərbaycanını çox sevirdi. Xalqını, millətini çox sevirdi. Bilirsiniz, nəyə görə mənim danışma haqqım var? Ona görə ki, bildiyiniz kimi, mənim anam Naxçıvandandır. Zərifə xanım gilindən qonşudurlar. Şaxdaxtı kəndindəndir. Atam isə Şuşalıdır. Şuşada da bizim evimiz var, Şaxdaxtında da evimiz var. Və mənim ana babam rəhmətlik Məhəmməd kişi, ona el arasında Məmiş kişi deyirdilər. Onun bilirsiniz ki, Azərbaycanın bütün rayonlarında, kəndlərində hər kəsi ayaması ilə çağırarlar. O tanınmış adamları, məsəl üçün, Dəmirçi Hüseyin, ya məsəl üçün, mən bildiyim qədər, mənim babamın kliçikası Qızıllı Məmiş idi. Çünki Naxçıvanda iki Məmiş kişi var idi. İkisi də hörmətli, ağsaqqalıdır. Biri Naxçıvanın özündə yaşayırdı, biri isə Şərurda. Şərurda mənim babam 32 il ət hazırlığının müdürü olub, ata babam. Və böyük daim İsmail'la Ulu Öndər çox yaxın dost olublar. O vaxt o leytinat olubdu. Yəni Dövlət Təhlükəsizlik Komitəsində leytinat rütbəsi daşıyıb və çox yaxın dost olublar. Daim deyirdi ki, daimin xatirələrindən deyirdi ki, orada indiki gömrü yoxdur, gömrü. O, mən ora getmişəm. Mənim xalam oğlu Ucal, Allah ölənəvzə rəhmət eləsin, Düdəngə kəndindəndir. O, orada həmişə tətillərdə atası göndərdi onu pioner lageri. Orada da gömrüdə pioner lageri var idi. Naxçıvanda o zonada bir orada idi pioner lageri. Ucalın yanına biz xalam, mən, anam, tətillərdə bir dəfə gedib dəyirdik ona. Ora, bilirsiniz, ora qaz 69-dan başqa, o vaxt Niva yoxudu. Niva yoxudu ona. Qaz 69-dan başqa, bir də o Alman motosikleti deyirlər, Harley motosiklet. Ondan başqa şey qalxmaz. İndi o uzunqulu ananzadla belə qalxarlar. Bilirsiniz, nətərdir? Biri var ki, belə bir bağca maili olsun, bir də var dik təpədir. Və həmin ki, o Rus zastavası da orada yerləşir indiki. O vaxt bilməm, vardı, yoxudur, mən çünki uşaqdım. Amma xalam oğlunu çox istəyirdim deyə biz
11 xala oluyuq, mən 12-ciyəm. Ona görə mən tək olduğuma görə onlar da mənə çox istəyirdilər. Biz orada yaşayırdıq. Orada yaşayırdıq. Atam da atam anamla evlənəndən sonra bilirsiniz ki, iki muxtar vilayət vardı. Bir Dağlıq Qarabağ, bir də Naxçıvan muxtar. Naxçıvan respublika. Respublika vilayəti. Hə. Naxçıvan statusu. Onların da ailə qurması. Atam mənim sənət adamı olubdu, filarmoniyanın solisti olubdu. O da 32 il, 34 il filarmoniyanın solisti olub. Ora qastrola gediblər. Orada Şövkət xanım, Ələkbərova, Sara xanım, Qədimova, Əbülfət Əliyev. Allah can sağ versin. Əlbaba müəllim indi sağda. Əlbaba müəllim. Tarzən Həbib Bayramov, Tələt Bakıxanov. Bir də qarmon çalan Teyib Dəmirov. Mənim atamın elçiliyini onlar eləyiblər. Ona görə yəni daimin danışdığından, nənəmin danışdığından, anamın danışdığı xatirələrdən babam da o vaxtı sağ olanda mənim hamısı yadımdadır. Heydər Əliyevlə çox yaxın dostu olublar. Elə demək olar ki, ayın 20 günün, 25 günün bir yerdə olublar. Belə. Və biz xoşbəxt qaldıq ki, bizim o cür dövlət başçımız olub. SSR tərkibində ikinci şəxsidir o. Yəni, birinci katibdən sonra ikinci şəxsidir. O rəsmidir. Bəli. Rəsmi ikincidir. Rəsmi, amma nüfusa birinci idi. Nüfusa birinci idi. Birinci idi, bəli. Buyurun. Yox, siz buyurun. Mən şimdən maraqlıdır. Baxın, bax, siz bizim ulu öndərimizlə olan görüşlərinizdən sonra həmin dahidən nələri öyrəndiniz? Və nələri həyatınızda, istər həyatınızda, istər sənətinizdə təbliğ etdiniz? Burada məndə xatirələr var. Mən bu xatirələri hamısını gətirməmişəm. Ancaq o bilirsiniz ki, cənab prezidentlərin həmişə şəxsi fotoqrafları olur. Bəli. Və o fotolar heç kəsə verilmir. Verilmir. Hə, ancaq o vaxtı onun bir şəxsi fotoqrafı var idi. Oktay, Allah rəhmət eləsin. Əlbəttə. Hə, o çəkmişdi bu şəkilləri. Bu şəkillərdən, görüşlərdən yəqin ki, bütün sənət adamlarında ola bilsin ki, olsun. Kimlər ki, dövlət tədbirində iştirak eləyibdir. Ondan icazəsiz, yəni o heç kəsə o şəkil çatmalı deyil. Onlar arxivdə saxlanılır. Mən ki, onun evladın toyunda oldum, Oktay müəllimi. Dedi ki, Cavanşir, bizim uşaqlar səni istəyiblər. Mən sənə toyda elə bir hədiyə eləyəcəm ki, o sənin ömrü boyu gözünün qabağında olacaq və sən o fotolardan fəxr eləyəcəksin. O fotolar vaxt olacaq, sənə çox gərəkli olacaq. Bəli. Toyun sonunda sürpriz eləyibdi. Toyun sonunda gətirdi, verdi. Bax, bu fotolardır. Baxın. O belə qoyaq kamerada. Qoyaram indi. Qoy Namis müəllim baxsın. Hə, demək İslam Kərimovdur. Mənəm Zülfiyə xan babayevadır. Canan Əşbərovdur. Bəli. Burada isə Polad müəllim Ulu Öndərin yanında dayanıbdı burada. Baxın, babak Polat Bülbül burada dayanıb. Yəni bir başa təmasdır. Biri var, hə, tədbirdə iştirak edəsən. Biri bəli, var, bəli, biri başa təmas. Bəli, burada da Ağaxandır, burada rəhmətli ədalətdir. Burada demək, düşmən başı idi bu tədbirdə. Burada, bu tədbirdə. Onlar söhbət edirdilər və ilk dəfə Nazpər xanım Dostəliyeva dövlət tədbirinə salmışdılar. Çünki biz də həmin vaxtı 1-2-3 ay əvvəl toya söz vermişdik. Firuzə xanım qaldı toyda ki, bir nəfər qalmalıdır. Hə, mən nazirliyə müraciət elədim ki, Firuzə xanım, indi bu 2-3 ay əvvəl söz verilibdir. Hə, düzdür, dövlət tədbiri birinci növbədədir. Hə, çox sağ olsun o vaxt ki, Nazir Mavinimiz dedi ki, Nazpəri xanımdan əvəz eləyək. Nazpəri xanım birinci dövlət tədbirinə mənə bərabər çıxıbdır, qırmızı paltarda. İndi kim yadımdadır,
Türkmen başı ilə söhbət edirdilər. Bütün cənab prezidentin yəni respublikada təyin elədiyi şəxslər yanında idi. Eyni zamanda Türkmenistan tərəfdən də. Burada mənə sual elədi. Səfər Murad Niyazov. Bəli, bəli, bəli. Onun da barmağında üzük vardı. O üzük taxanıdır. Mənə də, bizə də tapşırmışdılar ki, nə tər istəyirsiniz, elə geyinin, qızıl zat taxmaq olar, sovet yerində qoymurdular axı. Hə, mənim üzüyüm onun diqqətini cəlb eləyər. Səfər Murad Niyazov. Hə, mənə də o üzüyü atamdan yadigar qalıb, o vaxtı 39-cu, 41-ci ildə onlar İranda səfərdə olublar. Əliyağa Quliyev, Tələt Bakıxanov, Sara Qədimova, Şövkət Ələkbərova, İrşad Məmmədov, Triyo və Əbülfət Əliyev. Demək, o üzüyü şah öz mücrüsündən qadınlara komplekt verib, kişilərə isə üzük hədiyə edibdir. O üzüyü də verib anama deyib ki, Cavanşir 40 yaşında olanda verərsən ona, tez taxmasın onu, çünki nəyə görə çox qeyri-adi üzükdür. İndi o vaxtı, elə indi də mən onu qoruyub saxlayıram, heç hər dəfə də taxa bilmirəm, ürəyim gəlmir. Hə, və zərgərlər, dostum zərgərlərdən, bir ikisi, üçü, beşi dedi ki, özüyə baxaq, baxdılar, dedi ki, biz bunu düzəldə bilmərik. Bunu xüsusi ona cihazlar lazımdır. Yəni, o zərgər kəlbətini deyirlər, nə bilim, nə deyirlər. Sırf əl işidir. Sırf əl işidir, çox qəribə bir şeydir. Hə, dedi, gəldi konsertdən sonra hamı ilə görüşürdü. Necəsiz, nə var, nə yox, vəziyyət nətərdir, necə dolanırsınız, həmişə soruşardı hamıdan. Yaxınlaşanda rəhmətli gülə-gülə belədi. Sən dedi, bu üzüyünlə bunu xoşu gəlib. Özdə adını zanda demədi, bunu xoşu gəlib. Fizis çox maraqlı adamdır, qəribə adam. Hə, sən bu üzüyünlə bunu xoşu gəlib, onu çıxart və qoy ona baxsın. Allahım dosun. Çıxartdım üzüyü. İndi bilirsiniz, Namis müəllim, orada elə bir vəziyyət alınıb ki, mən o üzüyü hədiyə eləməliyəm o söhbətdən sonra. Amma mənim də, bəli, mənim də atamdan qalan yadigardır. Hə, mən üzüyü çıxartdım belə barmağımla, belə çıxartdım, uzatdım belə ona. Niyazova. Niyazova uzadanda. Dedim ki, bu mənim atamdan yadigardır. Yəni, eşitdim. Qabaqlayıcı proqlaşın təlbirdir. Hə, rus dilində ona nə isə dedi. Nə isə dedi, o da baxdı, belə tutdu, biraz yuxarı, o işığa tərəf, o şəbəkə üzüktü, mərtəbəli üzüktü. Hə, belə bir qəribə, mən dedikcə, ulu öndərdə ona başa salırdı. Hə, indi bu kişi baxır, bu üzüyü qaytarmır. Baxır, hələ baxır. Mən də burada deyirəm ki, siz düz danışma, deyim ki, deyim, cənab prezident, mən o üzüyü ancaq sizə hədiyə eləyə bilərəm. Yəni, qabaqlayıcı tədbir kimi, deyirik, el atası kimi, bir axsaq qalım kimi, bir ata əvəzim kimi, mən ancaq ona hədiyə eləyə bilərəm, belə elədi, Allahın da olsun. Aldı onun əlindən üzüyü, belə, duranı and olsun. Mən içində kepçi verim. Aldı onun üzüyü, onun əlindən belə elədi, yox, sən bunu heç kəsə hədiyə eləməli deyilsən. Bu sənin ata yarıdır. Bax, bax, belə... Görürsün o dəyərə necə qiymətlidir. Hə, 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 baxın, burada da tədbirlərdə vardır. Bir tədbir olmayıb ki, nə qədər tədbirlər olub. Bax, burada Gülə xanım Şəfiyevadır, burada, yəni, çox tədbirlər. Sonra burada... Firuzə xanımdır burada, Məlikə xanımdır, sonra mənim evladımdır, sonra bu da mənim atamdır, Çingiz Qəynizadə ilə xacı. Yəni, bu xatirələr var. Hə, bir günsü daim mənə dedi ki, səni şəxsən tanıyır, dedim ki, valla bilmirəm. Onun görəndə bilsin nədə, mağanın sözləri də yaddan çıxır deyə, öyle adam idarə olunmaz hala gəlirdi. Dedi ki, deyərsən ki, mən Məmiş kişinin nəvəsiyəm. Dedim, dayı, mən o sözü deyəm mənim ona. O, mümkün deyil. Dedi, onda deyərsən ki, İso dayım sizə salam göndərdi. İsmaili İso deyirlər Naxçıvanda. Dayımı elə çağırmışlar. Deyəndə, Namis müəllim, Allah and olsun. Bax, belə, deyəmmişik, bax, belə.
Gəldi hamı ilə təzdəndən keyfal elədi, soruşur belə, əlini qoy çiyninə belə. Yaxınlaşanda mənə, burada var şəkildə, dedim ki, İso dayım sizə salam dedi. Yəni biz İso ad, İsmailə İso demək o çox nadir hallardır. Deyəndə mənə qayıtdı ki, İso, Məmişin oğlu İso. Dedim, bəli. Dedi ki, nəyindi sənin? Dedim ki, dayım. Baxın, dayım deyil, demək, babamın üç qızı olub, üç oğlu. Qayıtdı ki, Qurana and olsun. Dedi ki, sən Məmiş kişinin qız nəvəsisən, oğul nəvəsisən. Dedim ki, qız nəvəsiyəm. Dedi, sən Rəhnanın oğlusan. Dedim, yox, Rəhna Düdəngədə yaşayır. Dedi, onun bir qızı Bakıya, Bakı demir, Bakı deyildi. Bakıya ərə gəlib, Naxçıvanda elə deyildi. Əsl Naxçıvanlar Bakı deyil. Dedi, onun bir qızı Bakıya ərə gəlib, ərə vermişdi bir qızını. Sən ana adı nə idi? Dedim ki, Güllü. Dedi, hə, Güllü. Sən Güllün oğlusan, dedim, hə. Allahın dostun, İkinci, üçüncü tədbirdir, mənim yadımda deyil. Polat müəllimi belə elədi. Hə, dedi ki, Polat, bir tərəfdən oxuyan az çıxır, amma saz çıxır. Mənim başım qarışıq idi söhbətə. Bunun fəxri adı var, yoxsa? Bunun fəxri adı gülə-gülə. Deyəndə, Polat müəllim dedi ki, dedi, təqdimatını almışım. Hə. Çox gözəl. Və bir dənə də xatirə vardı burada, qoy onu da deyim də. Olar mı ki, biz ifadan sonra davam eləyək? Olar, olar. Gözəl bir ifamız gəlsin, sonra davam eləyək. Bilirsiniz, çox gözəl xatirələr var. Mən deyərdim sizə ki, mən onu demək olar ki, üç gündən bir, bir gündən bir xatırlayıram. Bilirsiniz, nəyə görə? Olayı yaddan çıxartmaq olmur. Bəli. Milletim, torpağım, Azerbaycanım, uğrunda kurbandır, fedadır canım. Ayrılmaz hissendir can Qarabağım, yaşasın her zaman Azerbaycanım. Ayrılmaz hissendir can Qarabağım, yaşasın her zaman Azerbaycanım. Büyük milletimiz, devletimiz var. Kudretli ordumuz, eskerimiz var. Büyük milletimiz, devletimiz var. Kudretli ordumuz, eskerimiz var. Kalplerde yaşayan heyderimiz var. Onunla müstakil oldu bu diyar. Kalplerde yaşayan heyderimiz var. Onunla müstəqil oldu bu diyar. Onunla müstəqil oldu bu diyar. Bizlere neft yatakları, müqəddəsdir bize vətən torpağı. Elimizdə üç rəngli vətən bayrağı, ucaldaq her yanda Azərbaycanım. Elimizdə üç rəngli vətən bayrağı, ucaldaq dünyada Azərbaycanım. Böyük milletimiz, devletimiz var. Kudretli ordumuz, eskerimiz var. Büyük milletimiz, devletimiz var. Kudretli ordumuz, eskerimiz var. Kalplerde yaşayan heyderimiz var.
Allah müstehir oldu bu diyar. Gönlerde yaşayan heyderimiz var. Allah müstehir oldu bu diyar. Allah müstehir oldu bu diyar. Devletimiz var, kudretli ordumuz, eskerimiz var. Büyük milletimiz, devletimiz var, kudretli ordumuz, eskerimiz var. Derblerde yaşayan heyderimiz var. Allah müstehil oldu bu diyar. Devlerde yaşayan heyderimiz var. Allah müstehil oldu bu diyar. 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 Çok sağ olun. Mənim çok sağ olun güzel ifanıza göre. Namiz müəllim, istedim növbəti sualımı sizə ünvanlayayım. Reklamlarımıza başladım. Aha, yaxşı. Reklamlarımıza keçək icazənizlə, sonra söhbətimizi devam edəcək. İndi isə reklam var. Bax, beləzlərimiz Milan Hospitalın sponsorluğu ilə proqramımız devam edir. Namiz müəllim, belə bir sual vermək istedim sizə. Siz Heydər Əliyev obrazını bir aktyor kimi canlandırdınız, elə deyil mi? Bəli. Yəni bir rejissor kimi necə, məsəl üçün Heydər Əliyevlə bağlı bir tamaşaya quruluş vermək planınız var mı? Hələ ki, yox. Mən sizə deyim ki, ədəbi material lazımdır. İstəyir kino olsun, istəyir teatr olsun. Bəli. Bunun ədəbi materialı olmalıdır. Siz bilirsiniz, bəzən elə şeylər var ki, onları səhnəyə gətirmək çox çətin olur. Çox çətin olur. Olub cəhdlər. Azərbaycan filmdə də, televiziyamızda da müəyyən cəhdlər olub. İndi hər bir çəkilən əsər, kino, yəqin ki, ulu öndərin bütün həyatını əhatə eləyə bilməz. Bayaqlarda qeyd elədim ki, onun bir günü yüzlərlə serialdır, yüzlərlə filmdir. O insanın hər dəqiqəsi mənadır. Hər dəqiqəsi o insanın yaradıcılığıdır. Hər dəqiqəsi millətə, vətənə xidmətdir. Bunları önə gətirmək, yazıya gətirmək, səhnəyə gətirmək əlbəttə ki, olduqca çətindir. Amma aktyor kimi, rejissordan çox aktyor kimi bu tərəfdən biraz bəxtim gətirib. 2008-ci ildə mən Lim filmdə istehsal olunan Dilaşestidir, Şərəf söhbəti, Şərəf işi filmində Ulu Öndərimizin parlamentin sədri olan dövrü oynamışım. Və əlbəttə, bu qürur duyuram, bu mənim üçün yaradıcılığımda bu qızıl bir dövrdir. Onunla bərabər, həm də başqa bir şey deyim ki, mən qaldığım o mehmanxanaya xüsusi maşın gəlirdi. Mənə görə yox ha. O kişinin adına görə ki, onu oynayan aktyor adi maşında getməməlidir çəkiliş meydançasına. Və deyirdim ki, mən təbiətlə biraz azadlıq sevənə. Deyirdim, mən yeridiyin özümdə gələrdim. Deyirdim, sən özün gələ bilərsən, amma o kişi belə gəlməlidir. Nə üçün? Burada dedi, dünyanın hər yerindən jurnalistlər var. Leningrad Rusiya Federasiyasının ikinci mədəniyyət paytaxtıdır, böyük bir şəhərdir. Mən orada o adicə çəkilişin arasında olan fasilələrdə o rejissorların, orada işləyən qrupmanın Heydər Əliyev haqqında danışdığı xatirələr vardı. Mən inanmıram ki, bəşər tarixində bunu cəsarətlə deyirəm. Elə bir adam olsun ki, sadə vətəndaşdan tutmuş ən böyük bir vəzifə sahibinə qədər bu insandan danışmasın.
Elə bir insan tapa bilməzsiniz. Hətta deyirəm ki, orada köhnə deyəndə biraz desən yaxşı səslənmir. Hətta təcrübəli işçilər, əvvəldən işləyən insanlar danışırdılar ki, onun bir siyasi xadim kimi yox, bir kişi kimi. Bilirsiniz, bu Azərbaycan xalqının mentalitetinə irə gələn bir mərdanəlik, cömərdlik simvolu idi o kişi həm də. Sözü bütün əzəməti, danışığı. Mən hərdən deyirəm öz aktyorlarımıza, hətta ki, Azərbaycan dilində danışmaq istəyirsə necə olur? Sözlər necə tələffüz olunur? İnsanın leksikonu hansı sözlərlə belə dolur, zənginləşir? Ulu Öndərin çıxışına baxın. Bəli. Onun vurğularına baxın. Baxın, görün, o insan harada pauza necə eləyir? Hansı sözü lazımdır, onu önə necə çəkir o? Necə ustalıqla? Elə bir insan tapa bilməmişsiniz ki, o dilçilikdə məşğul olan oratorlar var, natiqlik. Dilçiliyimizi müəyyənləşdirən var. O vaxtın Bəxtiyar Vahabzadə idi, Anar müəllim idi. Sonra mikrofona zəhmət olmasın. Bəli, böyük yazıçılarımızı da bilsin nəyə görə xatirə yadıma düşdü. O sual verdi ki, dedi hansı əlifba ilə yazmalıyıq? Qərar qəbul olunurdu. Biri dedi falan əlifba ilə, biri dedi rus əlifbası ilə, biri dedi kiril əlifbası ilə belə. Gülə-gülə dedi Allah hamd olsun. Amma gülməyin içərisində şikayət də vardı, şikayət. Və orada deyim ki, belə hər tərəfli gülməkdir o. Dedi ki, Bəxtiyar, hələ indiyə qədər bilmirsiniz hansı əlifba ilə yazmalısınız. Təyin eləməmişsiniz. Yəni, mən dedi, bunu təyin eləməliyəm. Siz ədəbiyyatçılarsınız axı. Bax, onu düzləyirsiniz, dilçilik məsələsi. Yox, Azərbaycan dilində, indi mən bir faktda da deyim də, bu açıq, aydın, o günəşi göydə danmaq mümkün olmayan kimi. Siz təsəvvür edin, 44-cü ildən, 21 yaşından bu insan dövlət təhlükəsi sistemində olub. Bilirsiniz ki, o dövrdə bütün yazışma, danışıq rus dili idi. Rus dili idi. Hətta məişətdə. Onda qala dövlətin içində dövlət olan bir təşkilatda. Bu, orada işləyən insanların rus dilindən başqa ünsiyyəti olmayıb. Yazısı da, danışığı da. Bəli. Və bütün ömrünü o sistemdə keçirib. Və Moskva həyatı. O, Moskvadan qaydandan sonra. Onun danışığında siz bir dənə başqa millətin dilindən söz eşitdiniz? Yox. Eşitmədik. Bu insanı heyran eləyən vətəninə, dilinə, millətinə, dəyərlərinə bağlılığın bariz nümunəsidir. Elə cənab prezidentimiz İlham Əliyev. Bəli, elə gələcəkdim ona, bəli. Bax, daha bu müharibə devrində, 44 günlük müharibə devrində 58 ya bilməm 48 xarici telekampaniyaları azıqda. Telekampaniyaların hamısına müsahibə verdi. İstər ingilis dilində, istər rus dilində, istər türk dilində, istər fransız dilində, istər Azərbaycan dilində bir dəfə bu adam sözə görə fikirləşmədi. Hadi. Hazır bilirsiniz nətərdir. Elə bir ki, Allah qorusun, Allahın qorusun, bilirsiniz onu, onun hər danışığında kövrəlirdim mən. Eyni zamanda mənim kimi milyonlarla insanlar kövrəldi. Nəyə görə? Çünki mənim xalqımın birinci adamıdır. Mənim dövlətimin birinci adamı. Bilirsiniz, orada informasiya müharibəsi də gedirdi, vətən müharibəsi də gedirdi. Orada çox müharibə gedirdi o söhbətlərin içərisində. Hə, ona millətin həm ən ağır günü idi. Millət məhd olardı. Bəli, bəli. Çıxardı tarix səhnəsində. Bilirsiniz, yenə də deyirəm, belə siyasi xadimlər hər xalqa qismət olmur. Hər adam, bir tədbirlərin birində, bax elə onu deyim, demək, Rəcəb Tayyip Erdoğan gəlməmişdi, gələ bilməmişdi. Orada hansı dövlət aparıcı, kimdirsə bilmirəm, dövlət başçısı dedi ki, Rəcəb Tayyip özü biraz məsələ tündləşmişdi. Efirdən mən onu görmüşəm, dəfələn övək. Dedi ki, Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan bu iclasda iştirak edən İlham Heydərov Əliyev dedi ki, o iştirak edən mi, mən buradayım. Onu deməyə qüdrət lazımdır, onu deməyə təpər lazımdır, onu deməyə kişilik lazımdır, onu deməyə ürək lazımdır. Türkiyə hücum olundu orada.
Bəli. Başka milletler, başka tarafından hücum olundu ve onun karşısını qətiyyətle aldı. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev qətiyyət almaq yox, belə o Azərbaycanca deyirlər dildə ağızlarına vurdu. Vurdu, bəli. Elə bax bu vətən müharibəsi dövründə bax bu bugünkü günə qədər Şuşaya neçə dəfə gedib. Ora gən də deyirəm bilirsiniz elə belə deyir ki getmək asandır. Dövlət başçısı üçün getmək çətindir. Çünki hər dəqiqə orada terror ola bilər. Hər dəqiqə ola bilər. Hər saniyə ola bilər. Ona görə Ama siyasi mahiyyəti nə qədər böyüdü də? Bu müharibə aparan ölkələrdə indiyə qədər nə qədər dünyada müharibələr gedibsə heç bir dövlət xadimi elə şey eləyə bilməyib. Mən öz yaşımdan danışıram. Mənim 60-dan yuxarıda yaşım. Mən Vietnam müharibəsində o vaxtı Amerika Vietnamla müharibə aparanda bilirdim, gördüm, uşaqdım, babam cildəydim. Yadımdadır mənim hamısı. Bütün müharibələrdə heç bir dövlət başçısı gedib o müharibənin içinə girməyib. O azad olunan minalanmış torpaqlarda gəzə bilməyib. Cavanşir müəllim, sırf sözünüzdə bir qüvvət deyim, sözünüzün qabağını istəyiniz dayansın. Çünki çoxdur fikirlərimiz, sevgimiz çoxdur. Çox fikirlər yaradır. O sizin sözünüzdə fakt gətirirəm ki, o azad olmuş yerlərə SSR kimi nəhəng bir dövlətin başçısı Stalin hansı azad olmuş şəhərə getdi? Heç bəs mən nə deyirəm? Bəs mən də elə onu deyirəm. O heç Kremlindən çıxmadı. Heç kim. Hətta müqavilənin də şu qopaqladı. Almanya təslimində. Bəli. Özdə, mən deyirəm, vallahi deyərsiniz ki, biraz belə, yəni deyirəm sözümün ağa, heç burun jilet zat da giyməmişdi. Bəlkə deyirəm. Çıxartdı kurtkasını, köynə, bu hərbi libası çıxartdı, mayka ilə diyanmışdı. Yəni buna ürək lazımdır, buna qorxmaz sərkərdə lazımdır. Hər bir vətəndaşın o nümunədir. Allah qorusun deyək. Biz bunu öz aramızda danışırıq. Amma bu efirdir deyə indi xalq da qulaq asır. Bunu bilməyən, görməyən insanlar var. Biz görmüşük. Deyirsiniz bir dənə mahnı oxuyum sonra da. Olar. Gözəl bir ifamızla proqramımızı davam edək. Olar. Cahangir Cahangirov, Tofiq Quliyev, Ana Yurdum. Azərbaycan mənim ürəyimdir. Azərbaycan mənim nəfəsimdir. Azərbaycan mənim həyatımdır. Sen bil, sen mənimsən Ana yurdum, ana yurdum Ayaman Azərbaycanım Let's go.
Uçup gitsem bilsen benim sen. Ana yurdum, ana yurdum, ayamam Azerbaycan'ım. El bilir ki sen benimsen, yurdum, yuvam, meskenimsen, anam, doğma vatanımsen. Ayrılar mı gönül candan Azerbaycan, Azerbaycan. Ana yurdum, ana yurdum, ay aman Azerbaycan'ım, ay aman Azerbaycan'ım, ay aman Azerbaycan'ım. Teşekkür ederim Cavanşım benim, çok sağ olun güzel ifadenize. Benim bugünkü burada davetim benim için 100 tane 1000 tane konserde değer. Çok sağ olun. Bilirsiniz bugünkü güne her adamı davet edemirler. Ben de çok hatırlar, çok məqamlar, çok söhbətler bilirəm. Ancak her şeyi efirde danışmaq olmur. Ancak birini istəyirəm danışım Ulundərin cəsarətindən. Daim İsmail İso dedi ki, bacıoğlu, getmişdik gömrüyə motosikletlə. O, mən oranı görmüşəm, o lagere, piyaner lagere gelində, biz həmin orada, bax, balaca baba, belə bu studiyanın yarısı qədər bir dənə orada stalovu var. Həm içərisi bu boydadır, həm də bayırda da 3-4 dənə stol qoyulubdur, belə. Demək, biz piyaner lagere çörək yiyə bilməzdik ki, söz yox ki, orada bir yerdə, kənd yeridir də orayı, yəni, balaca bir yerdir. Qaryan altında. Dağın tepesindedir o. Dağın tepesinde çok yayda çok sərin olan yerdir. Qışda da sert soyuq olur. Deyir ki, getmişdik ora. Ulu Öndər Heydəliyev dedi ki, İsmail orada işimiz var. Getməli ora. Devlet Təhlükəsizlik Komitəsində işləyirdi. Dedim ki, gedək. Gedib dayan da möhkəm adam olubdur. Cəngavər olubdur. Mənə dedi, bax, Allah'a and olsun, bugünün sahibine and olsun. Oruçluğun son günleri de ben ne eşitmişim o. Dedi Cavanşir, ne Mikhailo, ne filan kes, ne filan. Belə dedi, əcdaha adam yoxdur. Belə dedi, iyit yoxdur. Demek, bunlar oturublar gün orta çörəyinə yemeye. Həm o çayxanadır, həm də balaca stalovudur. Ermənilərdir. Deyir, heç kim yoxdur. O tərəfdə 3 tane erməni oturub, bizdən qabaq oturmuşdular. Biz də deyir, gəldik, ikisi də erməni dilini səlis biliblər. Dayım da ulu öndərdi. Deyir, mənə dedi ki, İsmail gör orada nələr var bunlar. Motosiklet dedi, yani elə bir şey bir 10 metr o tərəfdə. Deyir, getdim, soruşdum, və onlarda ofisiyansla da olmur, kənd yeridir də. Soruşdum, deyir, dedi ki, küftə bozbaşdı, sonra sup, tuzat, belə-belə şeyler. Ha, bir de parça bozbaş. Dedim ki, bize bir dana bir boş, bir de ki, parça bozbaş küftü. Hansı hazırdısa onu. Dedi ki, otur getiririm. Demek bizden deyir, evvel o üç ermeni eyleşib. Ha, deyir, mən dedim ki, biz uzaqdan gelmişik, tələsirik de, iş için gelmişik, qayıdırıq. İmkan varsa bizi tez yola sal. O da deyir, dedi ki, oturun bu dəqiqə. Onlardan qabaq, bunlara deyir, padnosta deyir, gətirir deyir, yeməyə gətirəndə o ermənilərdən biri durdu deyir, altdan padnosu belə vurdu, açdı, dağıldı yeməyin hamısı. Yeməyin hamısı aşıb dağılanda, onlarda gözləyirlər axı yemək yemədilər. Deyir, belə olanda deyir, Heydərif mənə dedi ki, İsmail, motosikleti xodda. Xodda, bir de ne tərdiyib elə deyir. Bir de deyir, motosikletdə mantirovkan vardırsa belivə qoy, gəl otur burada.
Mən bunu heç yerdə danışmamışam. Deyir, Bacıoğlu, oturmuşduq elə o dilxorçuluqdan sonra bunlar birdən-birə durub getməyiblər. Oturmuşduq, deyir, o ermənilərin üçlə durdu ayağa. Gəldi bizə tərəf. Deyir, bizə tərəf gəndə mənə deyir, İsmail, gözləginlə məni arxadan vurmasınlar. Hə, ayıq ol. Gözlə məni arxadan vurmasınlar. Deyir, Bacıoğlu, mənim nənəm Seydo, deyir, dayım deyir, deyir, anamın cəddi haqqı deyir, bir dənə yumruq vurdu, deyir, biri getdi, ikincisi vurdu, ikincisi getdi, üçüncüsü deyir, arxadan gələndə mən vurdum. Heç mankirovka ehtiyac olmadı, deyir, deyir ki, İsmail, tez getdik. Oradan deyir, nə tərə çıxdıq, nə tərə gəldik. Üçü də deyir, elə bir ki, ağacı kəsiblər dibindən yıxılıb yan üstə. Yəni, bu cür adam olubdur bu. Bu adamın gözündə qorxu olmuyor. O tədbirlərdə onun gözünün içində baxmaq mümkün deyildi. Demək, tədbirlərin birində də namus verim, mən maşın həvəskarıyam da bunu bütün bilirlər də, mən bir su tükanımda yoxdur, mən maşın həvəskarıyam. Hər halda pis adət deyil də. Amerikan maşını gəlib, gətirmişik, futbola getmişdik baxmağa Amerikada. Mənim Şəmkiri Saşadır, İzahatdır dostumuz, şirniyyat dükkanı var idi. Maşın gətirmişik, maşını nömrə vermirlər. Baba maşına, Lincoln. Nömrə vermirlər. Maşın 3 aydır qalıb. Deyirlər ki, Zapros gəl, göndərin, nə bilmir. Amerikada satdı maşını, onlardan Zapros satdı, nədir, elə şey, Sovet devrində vardı da. Tədbirlərin birində gedirəm qayıya gəlirəm, yorulmuşam, nə qədər əldən ayaqdan tanış biliş qalmayıb, mümkün deyil. Nərmanov rayonunun naçanik qayısı Tofiq Hüseynov, naçanik qayı təyin olunmuşdur Respublika qayısına. Tədbirlərin birində soruşdu ki, nə var, nə yox, nə tərsiz, belə elə, elə bir ki, Allah Teala, nə bilim də, dedim ki, cənab prezident, maşını almışam, nömrə vermirlər. Prezident tərif belə, lap yazıq şəkildə. Dedim, maşını almışam, nömrə vermirlər deyəndə, indi axı bu kişi həmişə soruşub nə var, nə yox, demiş, hər şey yaxşıdırlar, düzdür. Bu səfər deyəndə, Allahım da olsun, Vaqif müəllimə müraciət edə, Hüseynov Vaqifə. Vaqif, oradan çağırır Tofiq bura. Tofiq gəldi, bəli cənab prezident. Dedi, bu Cavanşirə niyə nömrə vermişsiniz, Allah haqqı, elə bir evin içində söhbət edir. Deyəndə, o qayətdir ki, Tofiq mənim qayətdir ki, dedi, valla mənə müraciət edir, dedi, mənim nömrə almaq üçün qayənin rəisinə müraciət edirlər. Niyə vermirlər mənə nömrə? Səhər məşğularam. İndi çıxmışam, ürəyim çıxır ağzımdan ki, mənə maşamı tutacaqlar, qoyacaqlar cərmə meydançasına, Pravamın lişeniyəsi adı, o vaxt pravaydı da, şey, talonuzatmaq. Nanis müəllim, gəldim gecən səhər, çıxanda Tofiq müəllim sürücüsü yaxınlaşdı mənə, həm də o köməkçiydi. Deyir ki, səhər saat 10 tamamda olasan dövlət qayısında, xırdalandı. 9-dan kəstirmişəm oranı. O dijurnu belə, o vaxtda sən deyən belə, əməkdar artist deyildim, belə popülər deyildim, belə cavan uşaqdım da. Qayətdi ki, xeyr ola burada. Dedim ki, rəisi gözləyirəm. Onu da biraz o tərəfdə gözləyirəm. Bir də gördüm ki, həmin o dönəm mənə gəlib deyən kapitan, Tofiq müəllimin köməkçisi. Demək, onlar arxa qapıdan gəlirlər. O əsas qapıdan. Xidməti qapıdır. Hə, gəldi ki, o düşürün tez qaçdı mənə ki, buyurun, buyurun, buyurun. Bu səfər bilə hörmətli oldu. Bayaq mənə deyir ki, o tərəfdə deyanır. Bayaq dedi, o tərəfdə deyanır. İndi hörmətli. Hə, yəqin ki, o soruşub ki, gəlib yoxsa. Gəldim. Tofiq müəllim də uzaq sahillərdə o askı ilə Mehdi Şəkirin çəkiri. Elə bir özüdür Allahın da. Şuz kimi. Mən otur belə, belə deyək. Sən kim nömrə vermir? Acıqlı. Dedim, vallahi sənətlərimiz adım oradadır. Bastı düyməni, orada cavab verdilər, o bizi binadı. İndi də həmin yoldaş işləyir orada, Gəncənin qayısından gəlmişdi. Sənətləri götürün, gətirin bura, filan kəs o, filan kəs. 5 dəqiqə keçmədi, sənətlər gəldi. Gəldi, indi mən oturmuşam,
böyle teabrazla stolda reis oturup böyle gayetti ki bu dönemleri bu işe bakılmalıdır, dönemleri Cənab Prezident tapşırıq verim. Hə, nömrələrə baxdım, jurnala baxıram. Jurnalda mənim qabağıma qoyulub. Ki görə mən hansı nömrəni bəyənəcəm də. Bilsin, artıq tapşırılıqda da belə. Mən də ölürəm. Buzduyub ələyəm, fikirirəm qorxudan ki, bu nə işidir mən? Ağzımdan çıxdı. Nəysə, uzun sözün qısası, əlimi qoydum bu nömrəyə. Bu nömrədə bilirsiniz də kimin nömrəsidir. Mən də bilmirəm, özümü itirmişəm, qanmaya qanmaya. Dedim, bu olsa pis olmaz. Mən belə dedi, Tovim. Dedi, sən başa düşürsən, sən nə deyirsən? Anlayırsan, sən nə danışırsan? Dedim ki, valla nə məsləhət görürsünüz də. Siz dediniz, hansı istəyirsən, mən də Vaqif müəllim daxili işlər naziri idi. Familiyası yadımdan çıxıbdı. Götürdü daxili telefonla nə? Çünki mən hiss elədim ki, o dedi ki, nə isə dedi pıçıltıyla. Deyəndə, o nə dedi, bilmirəm. Mənə dedi, dur, gəl bura qol çək. Qol çəkirəm, bilmirəm, hara qol çəkirəm, nəyə qol çəkirəm, nədir, nə deyil. Qol çəkdim, verdi o köməkçisi kapitana, həm də sürücüsüdür. Dedi, apar, ver, orada qoy bu nömrəni bağlasın da maşın üstündə. İndi, namus mənim, Quran and olsun, mənə qal, hə, qapıdan çıxandı, mənə qal ki, gedə bilərsən. Qapıdan çıxanda, qapın, ucə çıxa-çıxda mənə verirdi. Əgər səndən bir dənə şikayət gəlsə, işi bilirsən də nə olacaq? Çıxdım ki, nömrələr maşın üstündədir, indi gəlirəm, indi ki, bu xırdalan çıxanda qal. Çöz verilir, o çöz, itirmişəm özümü. Bax belə, tədbirlərin, o birisi tədbirdə, üstündən bir 20 gün keçmişdi, yaxın, naxşı, yəni hamıya böyə. Nömrə verdilər maşına. Dedim ki, hə, Allahım, dedim ki, bəli, Cənab Prezident. Hə, lap yaxşı, təbrik eləyirəm. Da qorxdum, bir dən bilərsin, nə nömrədi. Hə, bax, belə şeylər olur. Gözəl xatirədir, amma bizim sponsorumuzun da vaxtıdır. Rəcəlinizlə. Reklamlara keçək, daha sonra söhbətimizi davam edəcəyik. Bax, beləzlərimiz, proqramımız Milano Hospitalın sponsorluğu ilə davam edir və Namiz müəllim, buyurun, davam edək. Ulu öndərimiz ən məşhur Azərbaycanın taliyyə haqqında, Azərbaycanımızın gələcəyi haqqında dediyi bir söz vardır ki, Azərbaycan bu dünyaya günəş kimi doğacaqdır. Ulu Öndər özü də bu millətin taliyyinə günəş kimi doğdu. Allah rəhmət etsin, Zəlimxan Yağubun böyük bir poeması var idi. Söz üst-üstə düşdüyü üçün ondan bir iki kupleti demək istəyirdim. Deyirdi, torpaq kime lazım? Yer kime gərək? Üstündən nur saçan günəşi yoxsa, soyuq daşa bənzər sinədə ürək, dünyanı qızdıran atəşi yoxsa. Buludlar, dağılın, dumanlar, qaçın, kim deyir tüstülər, boğur günəşi, açın qoynunuzu, üfüqlər, açın, doğur millətimin, doğur günəşi. Çox gözəl, təşəkkür edirəm. Və Cavanşı, mən belə bir sual vermək istərdim. Dünyanın, yəni bilirik ki, dünyanın siyasi lideri Heydər Əliyevin çıxışları, nüfuzu, siyasi təhlilləri qarşısında hər kəs aciz edir, deyilmi? İstərdim, bax, vaxtı danışaq. Bəli, baxın, bax, hörmətli deputatımız Qəyirə xanım Paşayevə o vaxt qardaş kanallarda çalışırdı və o hər tərəfli öz işini... Zəhmət olsun, mikrofonu. Qəyirə xanım Paşayeva işinin öhdəsindən çox məharətlə gələn bir jurnalistdir. Peşəkar jurnalistdir. O öndərlə, o öndər gedəndə jurnalistlərin arasında Qəyirə xanımın da öz yeri vardı, xüsusi yeri vardı. Çünki o həm dili də bilirdi, həm də ki, təcrübə də böyüdü, həm də ki, işlədiyi kanal bütün dünyanın hər yerində nüfuzu vardı. Demək, Amerikada Clintonla görüş olub, Ulu Öndərin. Amerikada Clintonun, Heydər Əliyevin Clinton görüşündən sonra mətbuata açıqlama verilir. Mətbuat nümayəndələrinə briefing keçirilir. Orada Clintonun jurnalisti Ulu Öndərə sual verir. Mən bunu xəbərlər proqramından gördüyümü danışıram, bildiyimi. İndi də o arxivdə saxlanılır.
sual verdi ki, Cənab Prezident, Clinton'ın jurnalisti, siz Amerika boyda böyük bir, siz Sovetlər Devletinin aparıcı qüvvələrindən birincilər arasında olmuşsunuz. Və sizə müraciət edirəm, siz Amerika boyda böyük bir devleti idarə edə bilərsiniz. Gülə gülə böyülədi, Allahın dostum, tərcüməçi də tərcümə. Dedi, siz sualı düz ünvanlamırsınız. Siz Cənab Prezident Clinton'a ünvanlamalısınız o sualı. Ona görə ki, o vaxt Azərbaycanda qaçışıqlıq da çox. Dedi, o Azərbaycan boyda balaca bir devleti idarə eləyə bilsə, Amerika öz-özünə idarə olunur. Bundan o tərəfə nə cavab var? Bir də İngiltərədə işıqlar sönüb, o vaxt indi bilmem, generator işləyib, işləyib, bilmem, 20 dəqiqə bunlar qalıblar liftdə. İngiltərənin prezidentinə, kralına prezidentə, bilmem, dayı var. Başnazir olur. Başnazir. Deyib ki, gülə-gülə deyib, sizdə də işıqlar sönüb. Danışır mənim, birini də mən xatırladım. Deyim, deməli, İranda Ayətullahın görüşəndə o buyurdu ki, Xəzər dənizini o Mazandaran göl adlandırdı. Xatırlayırsınızsa. Bəli, bəli. Heydər Əliyev buna qarşı çox kəskin bir reaksiya verdi və ikinci dəfə soruşdu, hansı göl? Hə, bəli, yadımdadır, baxmışam. Dedi ki, Mazandaran, dedi, dünyada qəbul olunmuş, İngilizcə Xəzər, nə bilim, City deyilir buna. Bəli, bəli. Azərbaycanca da bunun Xəzər gölüdür, Xəzər dənizidir. Bəli. Bunu siz hardan? Dedi ki, bizdə belə deyilir. Dedi, sizə çox şey deyə bilərlər. Sizdə çox şey deyilir. Təbrizdə də olanda, Təbrizin meri Ulu Öndərə dedi ki, siz Təbrizə xoş gəlmişsiniz. Dedi, nətər? Dedi ki, siz Təbrizə xoş gəlmişsiniz. Dedi, mən öz vətənimə gəlmişəm. Sən dedi, xoş gəlmişsən bura. Mən dedi, öz vətənimdəyəm. Özlə, mən sizə bir şey deyim. Ulu Öndərin çox güclü bir fəhm var idi, hissiyyatı var idi. Hər bir insanın səviyyəsini həmin dəqiqə qiymətləndirib, kimlə, hansı leksikonda danışmağı həmin dəqiqə edilirdi. Mən çıxışlarda qulaq asıram, klasik Azərbaycan dilində fəqət, əcəba, çıxışlarına fikir verin. Bəli, əşi, Naxçıvanda, fəqət, olanda, əcəba. Orada xalq artisti var idi, Aban. Onlar çay içirdilər, elə həyətdə də belə bir oturmuşlar cəmaatın içində. Qayıtdı ki, bir dənə çay gətirin, dedi ki, acı çay, şirin çay, belə, dedi, dişləmə çay. Dişləmə çay. Allah rəhmət eləsin. Nəyəsə, burada da, mən bayaq dedim, baxın, burada da Şuşada mənim atam Şuşalı olub. Bu, atamdır, bu da anamdır. 52-ci ilin şəkilidir. Yaxından belə əfratırımız qədərə. Buyurun, bax, Saxlayın, elə o stonsu da qoyun, Cəmərçin məlim. Aha, nə belə. Bu tərəfdə də, demək, burada atamla anamdır, Şuşada, İsa Bulaqda, 52-ci ildə. Onda mən anadan olmamışdım. Bu tərəfdə də Zümrüt bibim, Abış babam. Zümrüt bibim də Flora Kərimovanın anası olubdur. Yəni, biləsi, böyük bibim olubdur. Demək, atam gəlir, iki bacı, bir qardaş olublar. Zümrüt böyük bacıları olub, Cavahir olubdur, kiçik bacıları, bir də atam, ən kiçiyi atam olubdur, İrşad Məmmədov. Bax belə, ona görə də... Mən də birini deyim, mən Ulu Öndərimizin obrazında Naxçıvan səhnəsində də oynamışam. Bəli. 2008-ci ildə Hörməti Vasif müəllimin dəvəti ilə orada oynamışam. Əgər imkan olsaydı, orada onun başlanğıcı var, tamaşanın bir 7 saniyədir. İmkan olsaydı onu göstərərdi, əgər varsa imkan. Vurum gedəcək. Burada deyirsiniz, göstərərdiniz. Onda gələk, operatorun lap yaxından. Siz mənə deyin, mən vurum geçsin. Naxçıvanın səhnəsidir və tamaşan başlanğıcıdır. Kameramanımız yaxından çəkir. Mən deyim, hazır olanı mən vurum geçsin. Aha, vur. Ekranı. Aha, yaxından göstərək. Səsi var mı? Yox, o deyə bax. Naxçıvan səhnəsidir. Bu, onun əvvəlidir. Naxçıvan səhnəsində
tamaşanın başlangıcıydı. Orada iştirak eləmişdi. Və vaxtımız yetinləşmək üzrədir. Mən onu qeyd eləmək istəyirəm ki, bu günləri hər bir Azərbaycan vətəndaşı, Cavanşir müəllim, biz də qarşıq, vətəni, dövləti, xalq qarşısında öz vətəndaş borcu var. Bəli. Bunu hər bir insan yerinə yetirməlidir. Bu, konstitusiya borcudur. Və ikincisi də ki, bu günləri bizim hər birimiz öz ölkəmizdə özümüzü normal, rahat bir sakin kimi hissedirik. Heç bir təhlükəsizdir. Və əgər vaxtımız Cavanşir müəllim indi mahnısıdır, mən nə deyim, bu günləri doğrudan da Azərbaycan talihi çox olduqca uğurludur, inamlı, etibarlı əllərdədir. Və mən cənab prezidentə həsr elədim bir şeir vardı. Bir daha təşəkkür edirəm məni mükafatlandırdığı üçün və onu deyərdim ki, 2016-cı ildə burada görüşdə onu səsləndirmişdim. İstəyirəm, onu bir də səsləndirim ki, biz öz vətəndaş borcumuza sadiqiyik və dövlətimizə də, millətimizə də, rəhbərimizə də öz sədaqətimizi sübut edirəm. Hər arzumuz, istəyimiz sizinlədir. Sizə olan sevgi dəniz sizinlədir. Şərəfimiz, torpağımız sizinlədir. Ucalarda dalğalanan bayrağımız sizinlədir. Uğrunda tökülən qan, verilən can, əbədi yaşar Azərbaycan sizinlədir. Sizinlədir Azərbaycan, sizinlədir. Sağ olun, çox sağ olun. El bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam doğma, vətənimsən, ayrılarmı könül candan, Azərbaycan, Azərbaycan. Nə qədər Azərbaycan var, Heydər Əliyev yaşayacaq. Son güzəl bir ifamızla verilişimizi yetkələşdirək. Ana yurdum, bir yanım körpə bağlar, gül bənövşə. Ana yurdum, bu dağda əlim çatar günəşə. Bu dağda əlim çatar günəşə. Dağım düzüm mənim, al gündüzüm mənim, dağım ulduzum mənim. Dağım düzüm mənim, dağ ulduzum mənim, al gündüzüm mənim, ana yurdum, ana yurdum. Ana yurdum, sevdiği gülü üzer, üzer ürəkli. Ana yurdum, yurdumlu, coşkun xəzər ürəkli. Yurdumlu, coşkun xəzər ürəkli. Ağım düzüm mənim, ağım ulduzum mənim, al gündüzüm mənim.
yaşayan heyderimiz var.